İsa oradan ayrılıb, onların sinagoguna girdi. Budur, orada əli qurumuş bir adam var idi. Bəzi adamlar İsanı ittiham etmək məqsədi ilə, Şənbə günü şəfa verməyə icazə varmı? Deyə soruşdular. İsa onlara belə cavab verdi. Hansınızın bir qoyunu olarsa və qoyun şənbə günü çuxura düşərsə, onu tutub çıxartmaz? İnsan qoyundan nə qədər dəyərlidir? Beləliklə, şənbə günü xeyirxah iş görməyə icazə var. Sonra İsa adama dedi, Əlini uzat. O, əlini uzatdı və əli əvvəlki halına qayıdıb, o biri əli kimi sağlam oldu. Fariseylər çıxıb, İsanı necə məhv etmək barədə məsləhətləşdilər.